Dostlar, bu gün sizə bölgəmizdə, yəni Los Angeles County-də bizə ən yaxın olan ən ucuz mağazalardan birini gəzmək istəyirəm və produktların qiymətini çəkmək istəyirəm. Papayan qarpızı seçim. Qarpızın bir dənəsi 3 dollardır. Bu bal qabaqlar 5 dollardır şeydən. Hava mənə görə. Yemişlərin 1 poundu. 1 pound 454 qramdır bunu qeyd edeyim başdan. Yemişlərin 1 poundu 99 sentdir. Gördüyünüz kimi. Ananaslar 1 poundu. Bir erdisi, yəni ki, 69 sentdir. Qarpızın bir erdisi 49 sent. Bizə başqa bir yemiş növüdə 69 sentdir. Nar 99 sentdir erdisi. Çox da gözəl nardır bundan almışam. Bir də karol yox. 99 sentdir erdisi. Və bundan da alıb yemişəm. Xoşuna gəlir. Burada lavaşlar falan var. Bunlar bizə yoxdur. Göstərməyə. Və pomidorları çəkim. 79 sent acı biber 79 centi poundu 1.29'dur başka bir pomidordu xiyar 99 centi poundu o bir pomidordu 99 centi bir poundu çiyələyə gedək meyvə tərəvəz də ən çox mənə maraqlandıran görəklər 1.79'dur bir dənə belə bir qutusu Adasa 454 gram, 1 pound, 1 elbidir. Şimdi burada göstərir. Xiyar. Bu avokadodur. Avokado 2.99, xiyar 1.99'dur, 1 paçkası. Burada da 1 elbidir, 1 pounddur. Lobya 1.99'dur, pounddur. Burada da avokadodur. 1 avokadolardır, 99 centi bir dənəsi. Bizdə şiş xurma deyilən belə bir xurma var. Bunda 1 poundu 99 sent. Alma çox şirin almadı, qırmızı almadı. 1 poundu 99 sentdir. 1 poundu yarım çoxusu da yəni. Bu da çox gözəl qızılı alma deyirlər. Bu da 1.29-dur poundu. Fuji alması 1.99 sentdir 1 poundu. Karyalov bu da bayağı ki karyalovdan 99 centdir. Bu da xırda alma var burada. Belə bir iki çeşid alma var. Biri xırdadır, biri iridir. İrisin poundu 69 centdir. Xırdasının poundu 2.99-dur. Yəqin ki xırdası dadlıdır. Bu da başqa bir almadır 1.49. Yəqin ki meyvədən baş çıxanlar bilir. Mən bir o qədər məlumatım yoxdur. Burada da 1.49'a eyni almadı deyəsən. Burada small orange, portakallar 99 centli bir poundu. Almanın başqa bir alma növüdür, 72-79'dur. Burada
Turner's Awakening Turner's. Bu deyəsən şaftalıdır, 1.39'dur. Plum yani gavalı var, qırmızı gavalı, 99 centdir. Bir də başqa bir armud növü var orada, Sonya armudur. 99 cent, bir də bu alma var, 79 cent. Qabağında nəsə var. Bu da başqa bir portakaldır, 99 centdir, elbisi. Mango 1.99'dur, 1.39'a da tangelon, mandarindir, biraz iri mandarinlərdir, 1.39'dur poundu. Bu armut çox sulu, qəşəng armutdur. Danca Pierce armutlardır, 1.39'dur. Boss Pierce, başqa bir armut gibi 79. Narda bayaq kirləndir. Bu armut da 99 centdir, elbisi poundu, bu da şirin armutdur. Armutların çoxunun dadına baxmışam, demək olar hamısının dadına baxmışam. Və burada da bir elə çəkirdən ki, yoxdur, armutlardır, meyvələrdir. Biraz burada pomidorlar var, burada pomidor orqanikdir. Bir paçkası, yəni bir paçkası 454 qramdır, 1.99, yəni 2 dollara. Banan 89 centdir, 1 pounddur. Sarı banan da indi, burada sarıları da var. İçində hamısı göy deyil yəni. Təbii ki, bu banandan başqa çıxanlar yəqin ki, bilir, banan, sarı bananlar məncə daha dadlı olur. Hindistan badımcanı 1.39'dur poundu. Mən Bostonda, indi Los Angeles'dayım, Bostonda olanda badımcanın bir dənəsi 3 dollara falan gəlirdi alanda. Bu, ən bahalı tərəvəzlərdən 1.99'a sarı istiyot, bu qırmızı istiyot. Bunlara nəsə deyirlər, yadımdan çıxdadır. Qırmızı, sarı, yaşıl olanı 1.79, 1.99, 1.69'dur. Başqa bir oranj rəngdə olanı var, 1.99'dur. Bunlar hərəsi bir qiymətlədir. Yemişlər də burada, yemiş 1.29. Bu başqa bir yemiş növüdür. Bilmiş deyil bu. Squash, bu başqa şeydir nədirsə. Biz bilmirəm yəni. Çox şey başın, yəni bizim bölgəyə aid olmadığına görə çox var. Yəni tanımıram. Yəni bunu üzvü sayın, bunu bu haqqında məlumat verə bilmirəm. Lobya, məsəl üçün, bu lobya Azərbaycanda satışda yoxdur belə bir şey. Bu yumruq, bildiyimiz yumruq 2.49'dur, amma çox dadlıdır. Mən pişirmişəm bunu, öyle çıxırdı olanda çox dadlıdır. Buna dəyək daha yadına çıxdı, brokoli. Brokoli 1.79'dur, poundu. Bunlar yaxşı deyil, yəqin seçilib qalanlardır. Amma mən alıram həmişə, çox dadlı olur. Bayaqlarım da elə yiyəmişəm. Elə hazır, bura gələndə brokoli yiyib gəldim. Yəni, suda pişirirsən, bunun üstünə limon sıxıb yiyirsiniz. Çox möhtəşəm şeydir, çox da xeyirli, sağlıqlı bir şeydir. Göbələklər var burada, 3.49'a, 2.99'a, 1 poundu, yarım kilosu yəni. Əslində, mən sizə bir şey deyim. Bu, Azərbaycanda 40-50 qəpiyə almaq kimi bir şeydir. Həqiqətən, yəni, bu məbləğlər 40-50 qəpiyə almağı nəzərə alın. Və, yəni, bu qiymətə almaq kimi bir şeydir. Burada sarımsaq soğan var. Bunların da haricə 3-ü 1 dollardır. Bostonda mən bu birini 1.99'a alırdım. İnandırım ki, sizi bunların birini 1.99'a alırdım. İspanaq da 1.29'dur. Burada bahadır İspanaq. Amma mən dünən İran mağazasına getdim. Orada İspanaq 49 cent idi bir bağlaması. Belə bir bağlama 49 cent idi. Çox da dadlı olur. Yəni İspanaq sevənlər bilir. Yəni orada çox dadlı olur. Burada ikisi 1 dollardır kişnişin. Soğanın 3-ü 1 dollardır. Yox, soğan 99 centdir. Yəni, bunlar burada çox ucuz qiymətlərdir. Brokolidir, burada yaxşıları var. 2 dənə brokoli 1 dollardır. 2 belə baş. Onları da göstərir. Yox, 1.99, 1 pounddur. Sonra sütül var, qarğıdalı. 99 centdir bir dənəsi. Amma mən yayda buradan alanın 4-ünü 1 dollara, bəzən 5-ünü 1 dollara alırdım. Sonra kartof, soğan, kartofdur. 1.79'dur. 5 dənədir. Bir dənə bu yekəlikdə kartoşka 1.79'dur. Bir yazılıb bura. Bir bag, 5 LB, 5 pound, yəni 2 kilo yarım. 1.79, yəni bu
sizə bu qiymət, yəni çox da ucuz deyilmi? Yəni həqiqətən ucuz mənim. Soğanın poundu 79 sent, burada bahadır. Mən başqa bir yerdən alıram. Burada 1.99-adır məsəl üçün. Bir belə bağlama soğan. Bu mağazada soğanın bəzən qiyməti qalxır, bəzən düşür. Yəni mən başqa yerdən alıram. Çox böyük alanda ucuz düşür. Burada elə bir böyük bir şey deyil, amma baxma, yəni bazarlıq eləyəndə istər-istəməz fərqi hiss eləmək olur. Kokonatlardır, 2 dollardır bir dənəsi. Azərbaycanda 5 dollara, 5 manata alıb yiyirdik bu şeyə. Boyun topu kimi. Sonra, bu banan deyil. Bu şey həqiqətən, yəni banana oxşuyur, amma banan deyil. Yazılıb ora, amma yəni mən bunu yemişəm, bu dadı tam başqa. Bu banan çox dadlıdır, çox super dadı var. Yəni xırda manzano banandır, poundu da 1 dollar 99 sentdir, amma 1 dollar da deyil, yəni 99 sentdir, amma çox dadlı bir şeydir. Sonra grapefruit 99 sentdir bir dənəsi. Banandır, bu da banan deyil, bax, bu idi deyəsəm elə. Mən bundan yemişəm, bu banan dadımır, yəni tam başqa bir şeydir. Həqiqətən, yəni bunu yemək olmur belə baxanda. Nəsə bişirirlər mən bildiyim qədər. Limondur, 1 poundu, 1 dollar 69 sent. Azərbaycanda az qala 1 manatı verirlərdi onu, limon 1. Amma burada 1 dollar 69 sentə 1 avuç limon götürür. 1 klok limon aparıb gerisin. Kartofdur, qırmızı kartofun 1 poundu 69 sentdir. A kartofdur, çiçək kimi kartofdur, 59 sentdir. Biraz aşağı çəkeyim. Kamera biraz meyilli daha çox qaçmaq. Sonra, kiwi. Kiwi burada biraz bahadır, bilmirəm nəyə görə. Kiwinin 3 dənəsi 1 dollardır. Amma qəşəng kiwidir, dadı yaxşıdır. Şey eləmək olur, yemək olur yəni. Çox mən xoş gəlirəm, yemək olur. Sonra burada bayaq aldım. Bayaq bazarlıq eləmişəm, qayıdıb evdən qayıdıb video çəkirəm. Süt, ən sevdiyim şey, burada 89 sentdir. Mən biraz aşağı qiyməti alıram başqa yerdən. Bəzən burada da ucuz olur. Süyüdü mən Bostonda alırdım 1.99-da, bir bağlamasın. Burada bəzən 3 bağlamasını 1 dollara alıram. İndi bəzən deyirəm, çünki həmişə elə deyil, bəzən satılırlar. Nəsə indirim olur, bunlar nəyə əsaslanır bilmirəm. Ən sevdiyim şeylərdən biri tarxon. Bu tarxon deyil deyəsən. Yox, bu basırdı, bu başqa şeydir, tarxon ana. Elə deyəsən, elə deyəsən, odur tarxon. Yox, bu başqadır, buna oxşuyur tarxon. Mən həmcə alıb yeyirəm, amma bundan deyil. Çox sevirəm, həqiqətən çox super bir şeydir. Tarxonun da bir dənəsi 50 sentə gəlir. Bu da çox ucuzdur. Burada da pistəşkalar falan var. Bunların qiymətini çəkməsəm də olar. Burada məsəl üçün bu pistəşka bahadır. Costco-da bunu alanda bir çuval pistəşkanı verirlər 6 dollara, 7 dollara bunu. Bir də var araxis, burada var məsəl üçün. Bildiyiniz o yer fıstığı. Burada LBC 1.99-dur, amma Richard quşlara vermək üçün alır, dələlərə daha doğrusu. Bundan alırdı, bir çuvalını alırdı, 6 dollar 99 sentə Bostonda. Hələ burada da elə eyni qiymət olar. Amma baxırsan ki, şeydir də, qiymət sərfəlidir. Yəni, bir çuval, mən sizə deyim ki, orada bəlkə də 10 kilodan çox var. 10 kilodan 10 pounddan çox olar, çox dadlıdır. Burada qoz, ən nəhayət qoza gəldir. Qoz çox süper qozdur. Baxın qiymətinə. 1 poundu 99 sent. Bu Azərbaycandan da ucuz qiymətdir. Və bir dənəsini qırım, mən baxın burada qırılıb. Qabığı nazik qozdur. Biraz çox qırdım. Və qozun gözəlliyinə baxın. Qırdım indi, yerə təkib. Qozun gözəlliyinə baxın. Yəni, bu fokuslaması nə oldu? Super bir şeydir. Bunu dadlıdır. Mən bundan alacam. Ən yaxşı elə indi alın, bunlar alıb qurtarırlar. Buradan görürsünüz, vedrə-vedrə şeydir, daşıyırlar yəni, araba-araba daşıyırlar belə. Bundan alıb atım arabaya vaxtında qurtarınca. Videonun davamını çəkəcəm. We'll be right back.
səsləri izlədim, zaman səsə gəldi. Ha, deməli, bir balıcı yüngülvari sizə məlumat verim ki, burada digər qiymətlər o qədər baha deyil, amma bu qədər qiymətləri çəkdik. Sizi də yormaq istəmirəm. Amma bir balıcı yerli məhsullardan, yəni sizin tanıdığınız məhsullardan çəkim. Kola, 2 litrlik koladır. 1.99 görüşdə yəqin ki, 2 litrlik kolalar 1.99. 1.99 o deməkdir ki, yəni normal bir maaşınız varsa 40 qəpik Azərbaycanda pulma. Nə bilim, 50 qəpik. Yəni, zaten compare edənlər, yəni müqayisə edənlər bilirlər. Pepsi də elə eyni qiymətdir, amma Pepsi-ni alanda diqqətli olun ki, sizin dəfə mən bundan aldım. Bunu sən demə, burada iki çeşidi var imiş. Mən bundan almışdım, daha da fərqlidir. İndi bundan alacam. Bunda çiyələk yoxdur. Görüşdə yəqin ki, çiyələk nədir? Vişnə yoxdur. Bunlarda vişnə var. Belə, bunlarda diqqətli olun, burada meyvəli soqlar çoxdur. Və ən sevdiyiniz Nataktari 1.49 şüşə butulkadır və 2.99-dur 2 litrlik və çox da dadlıdır, yəni Azərbaycandakı kimidir, Gürcüstandakı kimidir deyə bilərəm hətta, yəni keyfiyyəti söz ola bilməz və ən çox aldığımlarından bunun şüşəsini alıram, bunu almıram, Çeynəqalovqanı alıram, amma şüşəsidir, o da 2.99-dur şüşəsi, bundan biraz balacadır, litr yarım səhv elə bilərəm ki, ya 1 litrdir, bu, burada deyəsən yoxdur, yəni mən burada tapmamışam. Və burada böyükləri də var yəni təbii ki, amma şüşəsi daha dadlıdır, Zadizani. Bu da çox dadlı bir şeydir, soqdur və ən çox sevdiklərimdən bu da. Dad da çox mükəmməldir, hətta bir dənə telefonluşunu alıram. Çox gözəldir yəni dadı. Qiyməti 99 centdir. Bu Azərbaycandakı qiymətlərdir. Müqayisə eləmək istəmirəm, yenə də adam istər-istəməz danışır zərə. Danışmağa məcbur olsun. Litrlik barjon 1.99, 2 dollar. Barjon burada bahadır. Bahad deyəndə yəni normal qiymətədir. Yəni 1.99 yarım litrlik şüşəsi də o qiymətədir. Gördüyümüz kimi. Və amma çox dadlı, çox dadlı deyəndə yəni barjondur da, bildiyimiz barjondur. Bunu nəyini reklam edeyim. Araqlar var burada. Spirtli içkilər, spirtsiz içkilər. Hətta Azərbaycanda gördüyümüz bəzi rasist qaraqları da burada tapa bilərsiniz. Əgər axtarırsınızsa, absolut vodka, nə bilim, 26 dollar, 15 dollara, 26 dollara 1.75-dir idi, 750-liyi 15.99-dur, simirovkalar 10 dollara, 15.99-a araqlar da satılır. Və gedə ətləri də çəkin sizin üçün və videomuzu çalışın, yekunlaşdırın bugünlük. Yəni bildiyin, siz necə, mən istəmirəm, bu şirniyyatları zaten çəkməyimin mənası yoxdur. Siz bura gəlib şirniyyatı, bu məsəl üçün Oreo, nə bilim, 3.49-dur, 3.49 deyil, o, ucuzdur. 2.7 olur, hə, elə bir şey, 3.49-dur. Yəni o, mən çəkməyimin mənası yoxdur, çünki siz onunla müqayisə edəcəksiniz, ya da ki, gəlib bura o şey, sizə vacib olan bir şey deyil, yəni Oreo. Sizə lazım dərsiniz. Sütün qiyməti, yağın qiyməti, yağın qiyməti də o tərəfdə qaldı. Yağın qiymətini Costco mağazasında alış-veriş edərkən çəkəcəm. Sütlərin qiymətini çəkirəm indi. Və sal ətin qiyməti lazımdır. Kartof soğanın qiymətini çəkdim. Qozun qiyməti, qoz lazımdır. Çəkdim. Və burada da yağlarımız var, orqanik yağlarımız. Sütlərimiz var, orqanik südümüzdür. 7.29-adır. Orqanik süd yadınızda saxlayın ki, bahadır biraz. Bu ən yağlısıdır və 7.29-dur. 1 dollar 20 sent endirim mən. Və belə amma bu 1 qallon 3 dollar 3 litr 78 3 tam %78 litrdir yəni 1 qallon. Burada da həmin 1 qallonu 3 dollar 19 sent südün. 1 qallonu da 4 litrə yaxın süddür yəni. 3 dollara təks də yoxdur yəni. Bəzi produktlarda təks olmur. Yaxşı qiymət. Bunlardan aktiviyalardır, 5 dollar 19 sentlər, 3.99-a falan. Yəni bunlara baxa bilərsiniz hardasa. Və gedə ətlərimizi çəkək. Şu anda biri bağladı. Yumurtanın qiymətini bilmək istəyirsiniz. Yəni adamlar var. Kesinlər oradan uzaqlaşsınlar, çəkirəm sizin yumurtanın qiymətini. Yağların qiyməti var burada.
29 dollar. Burada bahadır biraz. 85-29'a var. Yağın qədər 1,3 kilogram. 1,3 kilogramı 5 dollar 29 sentə var. 8 dollar 99 sentə var. Hər cür qiymətlərə var. Və yumurtaların qiyməti 30 dənə yumurtası, yəni bir paska yumurta. Daha doğrusu bunlar da deyəsən biraz da çoxdur. Yox, az 12 dənə yumurtadır. Burada 18 dənə yumurta 2,79-dur. Burada da 18, 4 vurursun, 5, 20 dənə yumurta 4,39-dur. Yəni, qayıs edirsiniz, edə bilərsiniz. Gedək. Əslərə baxaq. Semiska, Amerikada semiska yemirlər. Siz nəzərinizdə, yəni bilməyənlər bilsinlər. Heç vaxt siz küçədə Amerikan vətəndaşı və ya evdə semiska yiyəcəyini görə bilməzsiniz. Yəni görə bilməzsiniz deyirəm, çünki yemirlər. Bunu ancaq quşa, burada quşa verirlər. Donuz ətlərini çəkməyəcəm sizin üçün, ancaq mal ətlərini çəkim. Və ətin qiymətlərini biraz aşağı edək kameramızı. Və getdik. Təmiz beef stew meal, family packet. Yəni, təmiz kimkədir və harasıdır, bilmirəm, sümüksüzdür amma 4 dollar 79 centdir və 1 poundu. Bu 10 dollarlıq bir ətdir. Burada hədəsə 2 pounddan yuxarı var, 1 kilodan yuxarı var. Bu 14 dollardır, bu da təmiz ətdir, sümük yoxdur burada və 4 dollar 99 centdir bir poundu. Burada var 3 dollar 99 centdir bir poundu. Yəni bu 16 dollarlıq bir ətdir bu. Və sizə deyə bilərəm ki, bir nəfər üçün bəlkə də bir həftə hər gün ət yesə kifayət edəcə bir ətdir. Və burada 3.99-a yenə də bir başqa bir ət var. Bu 12.97-dir bu qədər ət. Və çox da yəni ətdən başım çıxan deyil o qədərdir, amma yəni normal bir ətdir, yəni bundan ətdən başqa nə gözləyirik ki? Amma sizə deyim ki, Azərbaycandakı ətin dadını vermir. Həqiqətən vermir. Yəni hətta mən rayon yerində demirəm, Bakıda kəsilən belə ətin dadını vermir burdakı ətlər. Bu verir. Burdan, bu mağazadan alınan ətlər verir. Amma bəzi mağazalardan aldığımız ətlər həqiqətən Azərbaycandakı ətlərin dadını vermir. Çünki bilmirəm, nədəndir, niyədir, amma vermir də. Yəni, şey deyə bilmərik onun üçün. Və bu ətdən götürüm bir dənə. Və gedək toyuqlarımıza baxın, görək toyuqlarımızın yiyib burada nə qiymətədir. Qoyun əti burada elə çox yiyən yoxdur. İçalat var, bax. İçalat ət qiyməti nədir? 1,99-dur, şey, 1 poundu. Və bu çox dadlıdır əslində, mən bir dəfə pişirmişəm. Ciyər falan var. Ciyərin 1,79-dur mal ciyəri. Beef, yəni dana. Dana kirni, böyrəkdir bu, ciyərdir, sorry. 1,79-dur, burada liver olmalıdır, liver. Burada ciyər var, təzədir özdə. 2,59-dur bu ciyər. Ciyəri var, işte pulsuz verirlər. Alan olmasa da atırlar çox cümən ki, burada elə bir ciyəri pişirib yiyən şey yoxdur yəni. Keçin, mətbəx yoxdur o şeydə. Toyuq ətləri 1,59-dur burada budları, yəni 1 poundu. Bu qədər bud 8 dollar 12 cent. Üstündə yazılı qiyməti. Və təmiz file alacaq olsanız 1 poundu 2 dollar 29 centdir. Kameranın deyəsən qabaq şüşəsi cızılmışdı, əlimdən düşmüşdü. Ona görə deyəsən şeyləyə bilmirəm, fokuslaya bilmirəm. Bu 8 dollar 59 cent, 8 dollar 60 cent ağırlığı çox ağırdır. Həqiqətən mən salanışından yəqin ki bilirsiniz, ağırdır həqiqətən. 3.71, haradasa 2 kilodur. 2 kiloya yaxın bir şeydir. De, burada var, 7 dollara bu qədər var. Bunun 1.79-dur bu da. Bu da 7 dollara bu qədər toyuq əti alırsınız, sümüksüz. Boneless, həqiqətən sümüksüz deyil, görə biraz bon sümüktür, less də sümüksüz. Sonra toyuq ətlərimiz, sonra getdik, bütün toyuq ətlərimiz var idi. Deyəsən, qutarıb yoxsa. Mənə də gəlir. Bu da şeydir, 2 dollar 29 cent, burada da sümüklədir, amma şey, budunu falan ayırıblar, 8 dollar 70 centdir bu qədər toyuq. Toyuğun özü yoxdur, yaxsa mən görmürəm, boşuna düşmədim. Burada var, hə, toyuq deyil, bu, fildir.
1.79 Toyo'nun pound'u. Bu kadar Toyo 11 dolar. Tabii bir tane değil bence. 2-3 tane var içinde. 2 tane var. Ama yok hep bir tane de var. Ne boyda da oğlum. Büyük Toyo. Buna bak. Bu boyda Toyo olan. 13 dolar gözüksün. Neyle şişirdiler abla. 13 dolar, 10 dolar, 12 dolara bu boyda Toyo alır. Sağırlığı da babak yani. Toyo kaçı da pis değil ama yani Azerbaycan'da zaten broilerdi. Kent Toyo'yu burada tapa bilmemiş. Yani tapa bilsem çalışırdım sizin için de paylaşım öyle bir yer. Burada da kalbasalar falan o kalbasanı Amerika'dan almağınız məsləhət deyil. Tapa bilməyəsiniz zaten o dadda olan kalbasanı. Bu arada qozdan yenə də deyim. Qoz 99 centdir yarım kilosu. 1 doları şeydir, təks gəlmir, yəni vergi gəlmir üstünə. Və 1 kilosu 2 dollara gəlir. 1 kilosu 2 dollar Azərbaycan pulu ilə 3 dollar 75, 3 manat 75 cent, 75 qəpik eləyir. 75 qəpik zad belə eləyir. Və bu da Azərbaycan, palibom Azərbaycandakından ucuz qiymətdir. Çox ucuz qiymətdir hətta. Yəni, imkan olsa, yaxın ölkə olsaydı buradan ora qoz göndərərdik, saxsınlar. Əhməd çaylar 2 dollar 99 cent. Çaydan çəkməyin mənası yoxdur, yenə də deyirəm. Varenalar var. Burada sizə qeyd edim ki, mən olan şəhər, ümumiyyətlə Amerikada bu şeylərin, ermənilərin şeyləri çox böyükdür. Yəni, biznesləri çox böyükdür. Yəni, burada olan gördüyünüz meyvələrinin çoxusu bizim ağzımızın dadına uyğun olmasının səbəbi ermənilərin bizdən oğurluyub, hazırlayıb Amerikada satmaqlar. Məsəl üçün burada tutmuyor. Amerikada tut nə gəzir? Mən tapamam çünki tut yəni. Mulberry. Okay. Görürsünüz, tut mürəbbəsi var. Gül mürəbbəsi var. Armud mürəbbəsi var. Qilas mürəbbəsi var. Hayvan mürəbbəsi var. Yəni, əncir mürəbbəsi var hətta. Qiymətləri də bir elə baha deyil. Yəni, 4 dolara yəni, çox qəşəngdir. Azərbaycanda bir çay yerinə oturanda 10 manat istəyirlər bir mürəbbəyə. Hətta portağal mürəbbəsi var, bir dənə atım görür, necə dadayacaq. Evdə baxıb sizə də dadını deyərəm. Belə, burada uksuslar falan, bal, benim digər şeylər var. Mürəbbələrin qiymətlərini də gördünüz, o qədər baha deyil. 3 dolar, 4 dolar da ortalama. Bu qədər. Burada başqa göstərə biləcəyim bir şey, bir dənə çörəyə gedim göstərim. Çörəklərin qiymətini, Amerikada çörəklər. Yenə də burada İranlılar və ya İranlıların bişirdiyi çörəklər var, bir neçə onoxsar çörəklər var və onlar da bizim ağız dadımıza uyğundur, uyğun olduğu üçün ondan alıram. Sev, amma Amerikanlıların özünün çörəyini alacaq olsaq çox şirin olur, yemək olmaz. Mən şirin xoşlanmıram, bəlkə də xoşlayanlarınız var aranızda, amma mən xoşlanmıram, yemək də olmur deyə o qədər də almağa çörək almışam əslində. 1.99 burada. Bu çörək, məsəl üçün, belə bir uzun çörəkdir. Məsələn, görüntülü olanı var, göstərim bilərəm. 1.99 ya 1.89 bu qədər çörək. Belə boydan bura. Tatlı çörəkdir, pis deyil, yaxşıdır. Normaldır. Bunlar da Azərbaycanda var. Burada da 99 centdir. Bu şeylər Azərbaycanda satışda var, yəni 1 manat, neçə qəpik, 80 qəpik deyəsən, mən o vaxtda olanda alıb içirdim, burada içmirəm. Xoşlamayın düşünürəm, çünki o qədər də Azərbaycanda südür. Belə, gedək kasaya və bu mənim arabam deyil. Şimdi arabasını aparam, heç demirsiniz. Arabam mənim budur. Sürüb aparırdım, öcəm atın arabasını. Belə, bu qədər. Videonu izlədiyiniz üçün çox sağ olun. Thank you.
genel pazarlığımızı da herhalde hiç. Burada Amerika'da gördüğünüz gibi o kasanın yanına ben kuloklar götürdüm. Hemen o kuloklar pulludu. 10 centti yani kuloku satılar. Ve bizim cam bugün karşıladığımız meblağ yani bu kadar gozlon diğer şeylere karşıladığımız meblağ ete falan. O 34 dolar 60 cent oldu. Ve 34 dolar 60 cente esasen goz aldığım için yakin ki ve et aldığım için çok çıktı ama normalde mesela 100 dolara 150 dolara falan 2 haftalık 120 dolara 2 haftalık produktu almak olur. Yani lazım olan her bir şey. Böyle ümumiyyətlə dediğim gibi Amerika'da Kaliforniya ştatında bu kloklar pulludu yani o pazarlık kloklarını oradan alınan kloklar pulludu. Bunlara dikkat yetirin. Ve videonu izlediğiniz için çok sağ olun. Teşekkür ederim. Özünüze yaxşı bakın. Ve eğer videomu beğendiyseniz beğendim tuşuna kliklemeyi unutmayın. Ve yeni videolardan haberdar olmak için abone olmayı unutmayın. Çok sağ olun. Teşekkür ederim.